birləşib avtomobil uğurlayıblar. Gəncədə yeyib içdikdən sonra sərxoş halda tovuza gələn qonşular Əyyublu kəndində Fəxrəddin Mehralıyevin VAZ-2105 markalı avtomobilini qaçırıblar. İçməli su satış ilə məşğul olan Əyyublu sakini həyata çıxanda avtomobilinin yoxa çıxdığını görüb. Dərhal polisə məlumat verən zərər çəkənin avtomobilini bir neçə ay sonra Gəncə şəhər sakinləri Anar Hüseynov və onun qonşusu Vüqar İsmailov tərəfindən oğurlandığı məlum olub. Qonşular oğurluğun izini itirmək üçün Jiguli hissələrə bölərək digər avtomobilə yığıblar. Amma onların bu cəhdi də bir fayda verməyib. Aparılan uğurlu əməliyyat nəticəsində polis Gəncə sakinlərini yaxalayıb. Törətdikləri əməldən peşman olan qonşulardan biri utanaraq üzünü belə göstərməyib, digəri isə sərxoş olduğundan bu addımı atdığını bildirib. Qeyd edək ki, saxlanılardan Vüqar İsmailov əvvəllər də bir neçə dəfə məhkumluq həyatı yaşayıb. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Tovuz.